Biz 10.60-dan istifadə etməyəcəyik. Niyə deyə soruşsanız, indi M sürənlər biraz təkərdə də ola bilər. Bu maşına hələ əl vurmağa qorxuram. Sən də deyirsən kırlon at yerə. Qəşəng! Budur, budur. Gördüyünüz kimi bax belə içinə interest maska taxmışıq. Salam. Bu işi görən usta belə eləməməli idi, belə eləməli idi. Yəni. Hə, ona bax vurduqca rozvulaşır. Dəli eləyirsən ha. Biraz ağır ola bilər. Hə, gərək belə sürəsən də qaqaş, benzin çox işlədir. Bu tipli mühərriklərdə 3.5, yəni 3.5-dən yuxarı olmalıdır. 3.5-dən yuxarını isə biz sadəcə 40 özüllü yağlarda görə bilirik. Ona görə də 0.40-dan istifadə eləyəcəyik. Sürək də sürək. Ürəyimiz partladı.